Salam, əziz və dəyərli bizim TV izləyiciləri. Azərbaycan qədim tarixə məxsus bir məmləkətdir və Azərbaycanda qədim tarixə məxsus ziyarətgahlar və tarixi abidələr var. Bugün biz onlardan biri Məştağı qəsəbəsindəki Həzrəti Əbəlfəz Abbas əleyhissalamın adını olan Əbəlfəz xanəgahının qonağıyıq. Bugünkü qonağımız isə Həzrəti Əbəlfəz xanəgahının sədri Kərbəra Rəşahid Sulukidir. Vaxtınızı ayırıb buraya verdiyinizə görə
Mən sizə, sizin televiziyaya minnətdaram. Bu dəyərli bir xanəgahı, incəliklərini bilməkdən ötürü, buranın yaranışının necə əsəyə gəlməsi haqqında siz maraqlandığınıza görə hamınıza təşəkkür edirəm. Biz də sizə öz təşəkkürlüyümüzü bildiririk ki, bizim dəvətimizi qəbul etdiniz. Kərbəlayı, ümumiyyətlə, Həzrəti Əbülfəs xanəgahının qədimliyi barədə nə deyə bilərsiniz? Bir balaca bu haqda məlumat verərdiniz izləyicilərimizə. Yaranışı barəsində. Bəli, bəli. Bu yaranış bir uşaq çağlarından əmələ gəldi məndə. Bu bir hobbi kimi yox, bir həvəs kimi. Həm də ki, 8 yaşından da mən yuxu görmüşdüm. O yuxu əsasında, yuxuda gördüm ki, bir uzun qollu şəxs mənə bir piyalə verdi və dedi, bu mənim malımdır, apar öz malın kimi artıq. Gələcəkdə səni çətin və zəhmətli, əzablı bir gündə gözləyə bilər. Və mən yuxudan ayıldım, mənim böyüklərimə müraciət edədim. Böyüklər bax, sözümü dinləyəndən sonra dedilər ki, sən ancaq uzun qollu şəxs Əbülfəs oğlu ola bilər. Nə verib sənə, necə? Hələ ki, o piyala ortada yox idi. Piyalanın olduğunu deyəndən sonra dedilər, o misqab ola bilər. Hələ o vaxtdan nənə, qohum, əqrəbə, kimdə nə qabı, bir də kefkiri ola bilir, sinisi ola, deyərdim ki, Əbülfəs malı yığıram. Kimin neyi vardı evində və əhərdim. Ta ki, 18 yaşına gəlib çatdım. 18 yaşına gəlib çatanda cümə məkidimizdə, bizdə maşaq qasibəsində cümə məkidi var. O cümə məkidində təmir işləri gedirdi. Mənə ora çağırdılar ki, kəsib adamsan, gəl, nəzarətdə ol deyən, çörək pulun olar, ayrıbı dolandırarsan, orada bir taxtanın üstündə şamı o qədər yandırmışlar, əritmişlər ki, bir təpə şəklində almışlar, çox böyük bir təpə şəklində. O, zənanların tərəfində o idi o. Onu götürdüm, Hacı Sədəmiyə ki, Hacı Sədəmi, bəs neyiniyim mən bunu, aparat deyəndə, o yürü lazımsızdır. Dedim, Hacı, bunu mən gəl, aparıb tullamayım zibilliyə, atmayım zibilliyə. Bunu şam düzəldə bilirəm. Aparım düzəldim, məsciddə yenə təmiri. Gecə indiki dövr kimi dövrdə işıq var, cəriyan, hər şərait var. Qabaq belə dövrdü. İşıqlar sönürdü, şam yandırmalı olurdu, axşamlar yığışırdı cəmat, mövzəyə son. Düzə apar düzəldə. Götürdüm, gəldim, bunu isti verərkən, həmin piyalə o şamın altından çıxdı aşkara. Baxdım, gördüm ki, həmin mənim yuxuda gördüyüm piyalır. O piyalır 1281-ci ildə Hicri qəməri ilində düzəlib. 1306-cı ildə Hacı Bayram Əli tərəfindən vəqf olunub Həzrət Abbasa. Araşdırmalar nəticəsində mən Nesiri tanıyan adamam. Allahın verdiyi qismətlə, düşüncə ilə Nesirimi ərxə və ərxə tanıyan adamam. Nənədən, qohumdan, ağabadan, babadan soruşdum. Hacı Bayram Əli demək mənim nənəmin babasının babası olur. Onun adından onun oğlu Hacı Əli. Hacı Əli vəqf edib Həzrət Abbas ağaya. O kimi məkidinə də vəqf olunub ki, daha onda yol olmayıb, necə bilmirəm. O məskunlaşıb qalıb kimi məkidinə. O qabın üstündə bugünə kimi gəldi bu Əsiyyə çatdı. Qaba bu xanəgah gördüyünüz bu gözəl bir muzey tipli xanəgah yox idi. Balaca bir otağım var idi, yanıma gələnlər olurdu, gedənlər olurdu. Hətta məyuslaşırdım, his keçirdim ki, mən neyniyim, bunlar gəlirlər, gedirlər, kəş bir dənə xanəgah açardım, ağamın adına qapı açardım. Bu eşkiyinə. Sonra neçə illər keçəndən sonra Hacı Rövşan var Hökməli kəndində, qan yeri baxır. O mənim qonağım oldu.
O baxdı, gördü ki, həqiqətən də eksponatlarım çoxdur. Dedi, nə edirsən? Dedim, hal qazıya belədir də. Belə bir niyetim var. Onda bura yox idi, evin üstü yox idi gördüyümüz bu xanəgah. Dedi, evin üstünü götür, daşı mən belə gəlim sənə. Hər hansı neçə nəfər qardaşlardan köməkli gelirdiler, bu xanəgahı ərsiyə götürdük. Allah razı olsun. Allah hər hamısından razı olsun ki, bir-birimize dəstək verib neyse ortaya çıxardırıq. Allah'a şükür olsun. Həmd olsun Allah'ın birliğine. Buraya ziyarete gelenler olur. Bir de görürsen Bakı etrafı çıxırlar dörd ziyarete ve nihayet buraya da gelirler 2 avtobus, 3 avtobus. Elə vaxt olur ki 150-200 nəfər adam olur burada. Övladı olmayanlar olub, gəliblər buraya gediblər. Allah ağanın bərəkətindən onları övlad verib. Evdə qalan qızlar olublar ki, gəliblər niyyət ediblər ki, ağaya xatır Allah bizim. Belə deyək Həzrət Əbülfəz əleyhissalam. Babil havayı söhbəti bu dürüstdür. Burada çox şeylər olub. Elə vaxt olub ki, qurban götürüblər, kesiblər. Günün, bugünündə də qurbanını kesib aparıb paylayanlar var, var yaxud kətdə paylayanlar var, ehsan edənlər var. Bugün də xidmətdədir. Bugün hal-hazırda 2700-ə haqlayan eksponatı var bunun. Maşallah. Bu hamısı cəmalatın ərsəsi ilə gəlib çıxıb oraya. Mən sadəcə bir vasitəçiyəm ki, gələcək nesirə ötürmək üçün. Hamımız bugün var, sabah yox. Mən nə edirəm, edirəm ki, kəndimin adı çıxsın. Çünki mən maşaqalıyam. Harada gedirəm, gedim. Mənim alnımdan maşaqalı damlası götürülmür. Çünki mən kəndimi təmsil edirəm. Ona görə də narratıda nəfəsim var, mən bunları artırmaqda... Cəmaatın narratı məndə kömək olsa, mən bunları artıracağım. Bax, Kərbala, maşallah, yəni biz nəzər saldıq, eksponatların sayı, dediyimiz kimi, həddən artıq çoxdur. Rəqəm çox qabarıq rəqəmdir. Və bunların ən qədimi, neçə yaşı var ən qədimi eksponatlar? O vaxt Xonxal məhəlləsində həyətdə neysə bir qazıntı eləyəndə, yəni özül atanda da bir Qarıgildən dolçı tipli balaca bir qab tapdılar. Götürdülər, gəldilər mənim üçün ki, Kərbəlayı, bu nədir? Dedim, verin qoyum da burada, əgər kətdən çıxıbsan, kəndin bir hasıl. Sonra Əlbaba babaya var, Həsən qurunun oğludur. O getdi, apardı onu Tarix İnstitutunda yoxlatdırdı. Yoxlatdırdı və ona dəyər verdilər, dəqiqlik verdilər ki, 3200 yaşı var. O bu dağı bizim muzeyin bir köşəsindədir. Sonra Seyribad Ağandalında Əl-Məmmədgil var idi, yaxın adamlarla. Onlar da hələ çıraq tapdılar, özür qazanlarında. Həmin o çıraq da saxsıdandı, küp malındandı. Onu da aparıb o müəllim yoxlatdırdı, 850 yaşı var. Bələnki tapıntılar çoxdur kəndin müxtəlif yerlərindən. Sonra burada bir kitabı var ki, o vaxt dəyirman hamamı olub Həcağı bağının yanında. İndiki Skorpom üçün qabağında dəyirman olub, orada da hamam olub. O hamam indi sıradan çıxıb düzdür, xəzinəsi qalıb, gözləri qalıb, yarım çıx qalıb, sökülüb dağılıb. Onun kitabısının yarısı da olmasa, bir günlər yarısı bu xanə gəxtir. Çoxdur burada, burada Bakı səhəngidir, tapılmayan bir şeydir, o məndə var. Sonra cürə-böcür, sonra bey qazanıdır, səhkərdə toqqasıdır. Yəni, olan eksponatların hər birinin tarixi haqqında məlumatımız da var. Bəli, hamısı haqqında məlumatımız var, yer-yerində. Sonra Bərdədən tapılma qədim sikkələrdir, 800 ilə vuran sikkələrdir. Sonra o vaxt Cömey Qəssabın qəbrini tapdıq biz Gəncə vilayətində. Gəncə basarda. Onun qəbrindən də mis sikə tapdım mən, o da məndir. Cümə meçidini qaladı qalıqlarının altında bir ki, mis sikələr çıxmışdı. O sikələrdən də var məndə. Və kəndin tarixi çoxdur. Nə əfsunlar olsun ki, o tarixə baxan yerlərindən yoxdur. Ancaq kəndin tarixinə aiddir. Nazımı qədərdə muzeyin arxivində məlumatlarım da var. Bax, Kərbala, yəni eksponatları adətən belə baxıram ki, çox əziyyətlə ərsəyə gətirib çıxarmışsınız, yəni bu sayı.
Bunda bu kənd əhlinin xidməti nə qədər olub? Yəni onlar bunun verilib eksponatı verəndə əvəzində nəsə bir şey umublar yoxsa həqiqətən eşqilər? O göz qabağındadır. O həmişə bir iş görən həmişə əziyyət çəkməlidir. Məni burnunda güləndə olub, məni lağa qoyanda olub, məni dəstək olanda olub. Hamısı demək olmaz ki, bir olub. İstərsəməz o biri dürüst olanda biri dürüst olmur. Bu, real həyatdır, belə də olmalıdır. Reallıq mümkündür. Amma yenə də Allah razı olsun ki, dəstək olanlardan, kömək olanlardan, dəstək olmaq istəmək iddiasında olub, eləyə bilməyənlərdən də Allah razı olsun ki, gecə-tezi gəlirlər, özləri də dəstək olmasalar da, dəstək olacaq bir adamı götürüb gəlirlər ki, mənim əlimlə heç nə gəlmir, gözlərinin önünə gəlir. Bələn ki, mənə cəmiyyətin, insanların köməyi ilə gəlib çıxıb bura, bu ərsiyə. Çox insanlar var ki, dədə-baba malını evində saxlamayıb, götürüb qoyub buraya ki, qoyub burada qalsın. Bələn ki, ilə gəlib çıxıb bura ərsiyə. Kərbəla, bildiyimiz kimi Həzrət Əbülfəz böyük bir dahi şəxsiyyət olub İmam Hüseyn əleyhissalamın qardaşı. Həm də ki, tarixdə Babəl Həvaid Hacətlər qaxısı adı ilə düşüb tarixə ki, onun qaxısına gedən kəslər namür qayıtmayıb. Və bu da hamıya bəllidir ki, harada ki Həzrət Əbülfəz əleyhissalamın adı olar, orada mütləqdir, bərəkət olmalıdır. Bəli, bəli. Bəs bu xanəgahın bərəkəti, Həzrət Əbülfəzin adınadır, bərəkəti. Ümumiyyətlə, bu burdan nicat tapan insanlar, ümidlə gəlib ümidsiz gedməyən insanlar. Bunlar barədə bir iki misal. Çox olub bu, çox insanlar gəlib, çox arzu ilə, istək ilə gələnlər olub. Hələ ki, rastda gəlmir ki, o insanlar arzu eləyə bilər, kimisi evladla, kimisi işlə, güclə, onlar mümkündür ki, inamdan da çox şey asıldı. İnamla gələnlərdən danışam mən. Mümkündür onlar əl boş keçsinlər. Ancaq mənim özümə qalsa bərəkətlə. Mən buranın bərəkətini ucaydımı yola qazanmışam. Nə ilə qazanmışam, belə bir sual verə bilərsiniz mənə. Doğrudan da izləyiciləri də çox mənə də çox maraqlıdır. Ona görə mən buranı qazanmışam ki, mən Kərbəla ziyarətində olmuşam, dörd kəmi olmuşam, onlar gedməyənlər qismət edirsən. Əbülfəz ağanın öz şəxsi ziyarətgahında buranın adı var. Qeydiyyatdan keçirmişəm. Sistan ağanın dəftərxanasında buranın qeydiyyatdan çıxıb keçirmişəm. Ayətullah Sistanı. Mən hələ bunun xoşbəxtliyini heç var. Onu da bilmərəm. Mən hələ bu iki dənə kifayət. Mən ağzımı, istəyimi, bir gecənin yuxusu ilə də olsa, uşaq vaxtından da olsa, 28 ildir ki, mən bu işin içindəyəm. 28 ildə mən çəkmədiyim əzab, əziyyət, deyər, insan olsa deyər ki, o yoxdur. Ancaq mən heç bir əzab, əziyyət çəkməmişəm. Nəyə görə? Qardaş uğrunda canlı fəda verə, qardaşa, əgər aşiq olarsansa, sən də gəl göz uğrunun yolunda, fədakar olasan. Əgər fədakar olmasa, Əbülfəz kim olduğunu bilməzsən. Bəs Kərbəla, buranın bir ziyarətgah kimi tanınması nə səviyyədədir gəlib gedən insanların? Allaha şükür olsun, tezə-tezə vaxta biraz cəmiyyət xəbərsiz idi. Hətta günün bugünündə də kəndin özünün xəbəri yoxdur. Çox bir yerinin xəbəri yoxdur. Bilirsiniz, cəmaat dini yələndikcə, bilirsiniz, hamısı çıxır üzə. Hər il qatılı axşamı gecəni səhərəcəm burada ziyarətə gəlirlər. Zəncir buranı, sinir buranı, məsid yəni, rovzid yəni. Təvəkkül Allaha ehsanatlar verilir. Sonra Allahın qisməti ilə, nəsibi ilə Hacı Gülbala fənalı qərdəşimiz var. Onun bizə təşəbbüsü ilə, bir-birimizin rəyi ilə burada Miraci Süxənatlı şairlər, Əhl-i Beyt şairlərinin meclisi keçirir. Necə ki, mən bu xanəqahın sədri əzəmi olduğum kimi, o da Miraci Süxən əbədi şairlər meclisindən sədri əzəmidir.
O ayrı bir hikaye. Burada Şairler Meclisi geçirilir burada. Azerbaycan'ın Bakı'nın müxtəlif yerlerinden şairler geldi, cavan şairler birbirinin dürüstlüğünü, hardası sözünün qalitleri tutulur. Allah'a təvəkkül olsun, hələ ki neyle de tanınırıq. Hələ ki neyle de bilinirik, harada nə var, nə yox. Çox şükür, bu günler yaxşıdır. Belə geçsə, inşallah cəmatın da agahlığı möhtəvə olur. Bax belə deyək də, yəni tanınmaq, yəni siz istədiyiniz kimidir ki, hal-hazırda məsələn Məştağı qəsəbəsinin adı çəkiləndə, onun tarixindən söhbət düşəndə ən azından xanəgahın adı çəkilir. Mən bunu dəfələrlə demişəm, yenə deyirəm. Nə qədər olsa yenə Azərbaycan Fəzalı aidir. Nə qədər olsa Əbülfəzl ağaya layiqdir. Yəni o deməkdir ki, zəifdir. Ona görə zəifdir ki, bu burada 120 min qonaqları ilə bir yerdə sayılan Maşşağa kəndi üçün boşluqdur. Bu da müsbət yox, mənfi cəhətdir. Bəs burada olan eksponatlar ümumiyyətlə də 2000-ə yaxındır bizdə eksponat. 2700-ə 2700-ə yaxın eksponat var. Bu eksponatlar, yəni məhz Məştağa qəsəbəsindəndir, yoxsa digər yerlərdən, digər rayonlardan, digər bölgələrdən də var? Yox, Məştağa, Nərdivan, birgə Bakının kətlərindən, Gəncə vilayətindən, Şamaxıdan, sonra Altıağacı onun Xızıq rayonu tərəfindən, Masallı, Cənub bölgəsində bütün rayonlarla Masallıdır, Rəngarandır. Azərbaycanın hər bir bölgəsindən burada əşya var. Sabah ki gəlib, ziyarətə gəlib, gedib, sonra bir də əşya götürüb gəlib ki, mənim babamdan qalıb, nənəmdən qalıb. Yəni siz burada kəlağay növlərini görmürüz. Bunları şişə altına yığmaq lazımdır ki, cəmiyyət görsün. Burada çox pullar var. Öz tarixlərini əks edən pullar var. Çox şeylər var ki, onlar hələ üzə çıxmayıb. Bir də onlar hamısı üzə çıxsa, xanıqahda yer olmaz. Məhz, bax, belə bir sual verim ki, mənə çox maraqlı gəldi və əminəm ki, izləyicilərimizə də maraqlı gələr ki, Əbülfəz xanəgahı kimi siz maraqlanmışsınız ümumiyyətlə ki, Bakıda, Azərbaycanda ümumiyyətlə bu kimi ziyarətgah, belə bir ziyarətgah var, yoxsa bir dənə budur? O vaxt. Olub. Şuşada olub. Bir xanım Əbülfəz ağaya aid bir otaq dikib və orada ehsanat da edib Şuşada. Oradakı gör neçə illər bundan qabaq, Şuşa gör neçə indi zəbd olunub. Azərbaycanda yoxdur. Yəni bir dənə bura. Xanəgah yoxdur. İranın, İran İslam Respublikasının özündə yoxdur xanəgah. Pirsey xanəgahı orada 200 il tarixə malikdir. Bu axır əsrlərdə, 2-3 əsrdə xanəgah olmayıb Azərbaycanda. Bəs bunun tarixi abidə kimi belə deyək də, çünki bunun əgər burada ən azından 3200-ə minə yaxın yaşı olan eksponatlar varsa, deməli bu qədim tarixə məxsus bir ziyarətgah sayılır. Və bunun bu qədim tarixə məxsus ziyarətgahların siyahısında adının salınmağı ilə bağlı nə vaxtsa müraciət eləmişsiniz, belə bir müraciət dövlətə? Yox, eləməmişəm. Eləməmişəm. Bilirsiniz, bəzən vaxtda çoxsa bura kolleksiya kimi gedir. Şəxsi kolleksiya kimi qeydiyyata gedir. Bildiniz necə? Dövlət nəzəriyyəsi ilə geçsə, bu cəman burada heç kimə. Bilsiz arzu edib, neyisə cəmləşdirirəm. O bir ağac əkərsən. Sonra o ağac qalığa çıxıb gedərsən. Kimsə gəlib oturaq onun altında bəhəniyyə. Bu məsələ bəzələ. Ancaq cəmiyyət arasında, əhali arasında ocaq tipini alıb. Və bu arada izləyicilərimizin nəzərində onu da çatdırım ki, inşallah, yəni Kərbəlayı Rəşahid Sulukinin ideyaları, yeni bir ideyası var inşallah ki, Xanəgah TV tezliklə xidmətinizdə olacaq. Məhz Həzrət Əbülfəzin eşqi ilə dolu verilişlərlə izləyicilərimizin xidmətində olacaq.
Bir balaca bu haqda da məlumat verərdiniz Kərbəlaya. Mən onu xanəgah açılan vaxtdan, mən onun arzusunda olmuşam ki, burada qonaqlarım olur, burada şairlər məclisidir, o ehsanatlar olur, aşırı axşamlar, qeyri-adi bir gəlirlər, ehsanatlar edirlər bura. Onların hamısını istəyirdim ki, bir yerə gəlməliyim, cəmaata təqdim edeyim, cəmaat bilsin ki, heç nə boşa getmir, hamısı göz qabağındadır. İnşallah onu yaradmağına yaradırıq, yaradmaq da fikrimiz var, qətidə fikrimiz. İnşallah ki, Allahın izni ilə, Allahın verdiyi qismətlə, onlar inşallah dünyacıların izinə verəcək. İnşallah və yeni bir xəbəri də, xəbərlərin sayı maşallah Kərbəlayı artmaqdadır ki, tezliklə bizim TV-nin ekranlarında məhz Hacətlər Qapısı adlı yeni verilişimiz olacaq. Və xanəgahın haqqında daha ətraflı məlumatları orada təqdim edəcəyik izləyicilərimizə. Çünki bu xanəgah çox qədim tarixə məxsus bir xanəgahdır. Çox qədim tarixə əsaslanan bir xanəgahdır ki, burada Həzrət Əbülfəzin adına olan xanəgahın bərəkəti də həddindən artıq çoxdur. Və yəni bu bir verilişə sığmayan bir silsiləvi olaraq biz inşallah yəni bunu Kərbəla ilə söhbət eləmişik. Hər şeyi hazırlayırıq, layihəni hazırlayandan sonra izləyicilərimizin xidmətində olacaq. Və Kərbəla, bu ərəfədə, yəni bax, bayram ərəfəsində, ümumiyyətlə bu Novruz da bizim tarixi, qədim tarixə əsaslanan bir bayramımızdır ki, İslamda da məhz Novruz haqqında işarələr var ki, bu bayramlara yaxın necə? Yəni, bu gəlib ziyarət eləyənlər, bu əlamətlər günlərdə ziyarət eləyənlərin, yəni bir balaca sayında fərq olur, yoxsa bəli, olur. Məhərrəm aylarında da, Ramazan ayında da, cümə günlərində, şənbə bazar günü dərəcəyi məlumdur ki, cəmaatın istirahat günü olduğuna görə bələnçi gibi yerlərə vaxtlarını, qızıl vaxtlarını sərf edirlər. Bayram ərəfəsində də gəlirlər, gedirlər, bir əzizləri tuturlar, bir vacib bir yer bildikləri kimi də gəlirlər, gedirlər. Və efir vasitəsilə bizim izləyən izləyicilərimizə sözünüz, təklifiniz? Sözüm nərədə baxan insanlar ki var, Azərbaycan nəzərdə tuturam, Azərbaycandan kənarda olar. Hamısını minnətdarlıq bildirirəm. Hamısı o bizim elimizdir, obamızdır, yurdumuzdur. Mən bir də onu demək istərdim ki, ağaya layiq eləyək buranı. Buranı elə artımdan işıqlandırır ki, gələcək nəsil üçün ki, həqiqətən də Əbülfəz ağaya layiq olsun buranı. İşıqlı olsun, çıraqlı olsun həmişə. Başqa bir heç. Və əziz izləyicilər, verilişimizin sonuna yaxınlaşırıq. Və son olaraq bunu demək istəyirəm ki, əvvəlcə Kərbəlaya böyük təşəkkürlüyümüzü bildiririk ki, yenə də bir daha dəvətimizi qəbul etdi, bizi öz xanəgahının qonağı etdi. Və sonda isə izləyicilərimizə onu demək istəyirəm ki, Həzrət Əbülfəz əleyhissalam Kərbəla tarixi ilə, Kərbəla hadisələri ilə tarixə öz adını qızıl hərflərlə həkk eləyən bir insandır. Və Həzrət Əbülfəz o kəsdir ki, uf demədən İmam Hüseyn əleyhissalamın yolunda, onun dininin, onun yəni apardığı hədəflərinin uğrunda canını qurban eləyən qardaşdır. Və inşallah biz ümid varıq ki, məhz bu verilişimizdən sonra Kərbəlayı ziyarəti, yəni bu ziyarətgahı ziyarət eləyənlərin sayı həddindən artıq artacaq və bu ziyarətgah inşallah özünə məxsus bir yeri tutacaq, bir tarixi abidə kimi, tarixi ziyarətgah kimi də qeyd olunar inşallah və eləcə də eksponatların sayı da artar. Ey sərvər soxlar, hərəm xana əbəlfəz, imdad elədin